23 il bundan öncə radioda aparıcı kimi fəaliyyətə başladım və bir il keçdikdən sonra tanındım, sevildim. Həmişə radioda, efirdə olanda, dinləyicilər efirə qoşulanda həmişə mənə söylürdü ki, bir efirə çıx, sənin üzvü görək. Sual olaraq deyirdim, nəyə görə? Deyir, səsin çox məlahətlidir, çox gözəl səsin var, adamı cəlb edir ki, radioya qulaq asasam. İllər keçdi, 5 il, 6 il, 7 il, yenə də dinləyicilərdən çoxlu sayılı zənglər alırdım ki, bir dəfə də olsun efirə çıxaydım, bir sənin üzvü görərdim. İllər keçəndən sonra televiziya layihəsi Ay Zaur başladı, orada məni gördülər və tamaşaçıların ümumiyyətlə fikirləri alt üstünə çevrildi, şok oldular. Yaxşı mənada da, pis mənada. Çünki həmişə belə deyək, səsi eşidirsən, üzünü görmürsən. Sonra gördükdən sonra onu uyğunlaşdıra bilmirsən. Dəyərli dostlarımız, bugün Beynəlxalq Səs günüdür və bugün çox maraqlı doğuran bir efir təqdim olunacaq. Ailəmizin televiziyası, Xəzər televiziyasında çox dəyərli qonaqlarımızı dəvət etmişik. Keçid edək anonsa, bir baxın görün kimlərdir bugün efirdə. Gözəl səs eşidəndə əhvalımız da gözəl olur. Axşamınız xeyir olsun, dəyərli dostlar. Xalq artistimiz Samir Cəfərov oxusun, Mirələm Mirələmov da səsinə səs versin. Daha bir xalq artistimiz Həmidə Ömərova üçün də yaman darıxmışıq. Xalqımızın səsi daim yüksəklərdən gəlsin. 5-də 5. Hər dəfə biz 5-də 5-ə gözəl səsi olan məlahətli səsli gözəl müğənnilərimizi, xanəndələrimizi dəvət edirik. Ən əsas səsdir, birinci növbədə səs. Səs gözəl olandan sonra görüntü də ört-bastır etmək olacaq, mümkün olacaq. Necə ki, belə deyək, illərdən sonra görürsən onu, görürsən ki, səsi gözəldir, amma xarici görürsən. Amma ən əsas, adi birdən telefon zənginləndə baxırsan gözəl səs. Və yaxud da həmişə mənim müəlliməm Şəriyyə xanım Hüseynova, Azərbaycan Respublikasının xalq artisti. Buradan da salamları çatdırıram. Həmişə bizə universitetdə, universitet illərində öyrədirdi ki, səs əsasdır. Məsələn, bir mağazaya girirsən, deyirsən ki, yəni hansısa bir gözəl səslə deyirsən ki, mənə 4 kilo qənd çək və yaxud da bir dənə çörək ver, o səsləndir, o diqqəti cəlb edəcək. Və ona görə də səs əsas amillərdən biridir və o səslə işləyən gözəl səsli biz insanları bugün efirə studiyamıza dəvət etmişik və maraq doğuran efirə bugünkü gecəmizə Azərbaycan Respublikasının xalq artisti Samir Cəfərov buyurur. Xoş gəlmişsiniz, Samir. Ala gözü beydə, sən qəşək, sən qəşək. Həsrətin qəlbimi yandırır ay mələk Ala gözü beydə, sən qəşək, sən qəşək Həsrətin qəlbimi yandırır ay mələk Sənin mən icrinə dözmərəm Səndən mən əlim üzmərəm Ala göz şirin sözü beydə Sənə yalvarıram Dərdindən eyvad əç saraldım Gəl mənə yalvarıram Ala göz şirin sözü beydə Mən sənə yalvarıram Dərdindən eyvad əç saraldım Gəl mənə yalvarıram Bənövşə tək boynum əyilmişdi qəmlə Yaz gəlib hər yana gün açmışdı çəmən Bənövşə tək boynum əyilmişdi qəmlə Sənin mən icrinə dözmərəm Səndən mən əlim üzmərəm Ala göz şirin sözü beydə Sənə yalvarıram Dərdindən heyva tək saraldım Gəl mənə yalvarıram Ala göz şirin sözü beydən Mən sənə yalvarıram
Derdinden eyvah tek saraldım, gel bana yalvarıram. Azərbaycan Respublikasının xalq artisti Samir Cəfərov gözəl bir ifa oldu Zibeydə. Bunun rus dilində də oxuyublar, Azərbaycan dilində də. Yəni, çox sevmiş mahnılardan biridir. Çox sevilən ifalardan biridir. Yəni, Tofiq Quliyevin ən böyük gözəl əsərlərindən biridir. Köhnə SSR-də Rəşid Behbudovdan. Rəşid Behbudov, sonra Qaya qrupu oxuyub, sonra müxtəlif estrada. Bu mahnıları yaşatmaq lazımdır. Çox. Əcəb etdiniz ki, bu ifanı təqdim etdiniz. Xoş gəlmişsiniz. Necəsiniz? Nə var, nə yox? Əyləşin, Samir. Çox sağ olun. Müşür, yaxşılıqdır. Salamlayıram tamaşaçıları. Düzdür, gözəl gündür deyək, yaxşı gündür deyək demək olmur. Bütün dünyada belə bir vəziyyətdir. Şükür Allaha. Bu da bir imtihandır. Bu da bir imtihandır. Yəni, biz insan doğulandan ölənə qədər imtihan günləri boldur. Amma bu, biraz dövlət imtihanıdır. Biraz daha böyükdür. Dövlətlər arasında. Dövlətlər arasında. Digər qonağımız xoş gəlib. Gözəl xanım, gözəl aktrisamız, xalq artisti Həmidə Ömərova gəlir. Dostlar. Ağçiçəyimdən gözəl bir çiçək də sizin üçün. Xoş gəlmişsiniz, Həmidə xanım. Təşəkkür edirəm Ağçiçəyimə, böyük. Bu insan üçün, qadın üçün ən gözəl hədiyə məncə güllərdir. Güllərdir. Çox sağ olun. Keyf əhvalınız necədir, xoş gəlmişsiniz. Hamıdakı kimi. Çəkilişlərə filan çıxa bilirsiniz? Əlindir çəkilişdən gəlirəm, Ata Ocağı serialının çəkilişindən gəlirəm. Bizim başçımız, bizim rejissorumuz, quruluşçu rejissorumuz Rüfət Şahbazı başda olmaqla. Bütün aktorlarımız, yəni biz Xəzər komandasıyıq, biz kütləvi informasiya vasitələriyik, tamaşaçılarımıza salamlarımızı yetiririk. Əyləşin, niyə ayaqsa qaldınız? Həmidə xanım, uşaq, əyləşin, gülün yanında elə əyləşin. İki oğlum var, Allah sizin evladınıza da can sağlığı olsun, Rus bölməsində oxuyurlar. Efir qutarır, 5-də 5, gedirəm, açıblar Xəzəri, 5-dən sonra xəbərlər, xəbərlərdən sonra da Ata Ocağına baxırlar. Deyirəm, nə maraqlısınız, Rus bölümünü qutarmışsınız və burada nə maraqlıdır. Rüfət qardaşa çox təşəkkürümü bildirirəm, gözəl çəkilir həmin o film və siz də gözəl oynayırsınız və uşaqlar bu qədər bu filmi sevirlər. İnanırsınız, bizim kollektivin hər bir nümayəndəsi, yəni xalqın təmsilçiləridir. Orada aramızda gənclər də var, yaşlı aktorlarımız da var, xalq artistləri də var, tam institutdan təzəcə gəlmiş gənclərimiz də var. Yəni, böyük bir kollektividir. Böyük bir kollektividir Ata Ocağı serialının bütün kollektivi. Həmişə tamaşaçılarla təmasda olurlar, onların məktublarını oxuyurlar, yəni SMS yazışmalarını. Hara gedirik, yəni harada oluruq. Uşaq da sevir, böyük də sevir, hər bir kəs. Mənim, məsələn, şəxsən Həmidə Ömərova kimi yox, Şəfqə xala kimi uşaqlar çağırırlar. Məktəb uşaqlar harada görürlər, hey Şəfqə xala getdi. Qurban müəllimə də həmişə deyirlər, Nazim dayı gedir. Yəni,
biz çok sevinirik ki məhz bu aile değerlerine bizim kollektivin senaryo müəllifi Vali aile değerlerine üstünlük verir. Kişi qadın münasibətlərinə, ailənin möhkəmliyinə, ailə münasibətlərinin təmizliyinə diqqət yetirir və biz bunu önə çəkirik. Əlbəttə ki, hər bir ailədə konflikt olur, hər bir ailədə təzadlar olur. Yəni o abhavanı ekrana gətirir. Biz bunu gündəmə gətiririk ki, tamaşaçılar bir növ qırağdan, kənardan özlərini görsünlər. Uşaqlar da sevir, gənclər də sevir, yaşlı nəsillər sevir, hamı sizə baxır. Ata olacağını. Ona göre de reytinglerde maşallah öndəsiz. Qəzərin kollektivi ona göre. Digər qonağımızı dəvət edək. Lor və səs həkimi Ramil Həşimli. Siz de hoş gelmişsiniz. Hoş gördük. Keyfiniz necədir? Keyfim şükür yaxşıdır. Mənə elə gəlir məlahətli səs, səs üzərində işləyən bir adam tez bir zamanda diqqəti cəlb edir. Baxırsan ki, bu səs hardan gəlir? İki fikir var. Aha. Bir deyilir ki, səs imicin 70%-idir. Aa. İkinci fikir də səs imzadır. Yəni biz bir-birimizi görən zaman, bəlkə indi görürük, yəni son... Belə desək, 70-80 ildə daha çox televiziya, video çəkilişlər, insanlar bir-birini görür. Amma əvvəldən demək ki, görmürdü, eləmi? Radio çıxdı, radiodan səsləri eşitməyə başladıq, amma insanları yenə görmürdük. Amma o səslə bir fikir yaranırdı beynimizdə ki, bu insanın fiziki göstəricəyi necə ola bilər? Hətta xasiyyəti necə ola bilər? Amma səs uyğunlaşa da, uyğunlaşmayanda, o, məsələn, mən Həmidə xan bayaq girişdə dedim ki, neçə ildir radioda, 23 ildir radiodayım mən. Yəni, radioda mən başladım işə, aparıcılığa. Həmişə mənə deyirlər, bu oğlanın səsinə qulaq asırıq. Görək, bu görüntüsü necədir? Bir efirdə görək. Necə illərdən sonra efirdə məni gördülər. Dedilər, bu səsin sahibi budur. Yəni, o da bəzən üst-üstə düşmür. Yəni, gördüklər... Demək ki, bəzən səs... İnsan səsə qulaq asır və sonra baxırsan ki, uyğun deyil. Yəni canlandırdığı obraza uyğun deyil. Ay, maraqlıdır sənə nə dedilər səni görəndən sonra pərəstişkarların? Dedilər ki, bu səs. Mənə həmişə dedilər 50-60 yaşında bir yəni, yaşlı adam kimi səs, amma cavan oğlansan. Hətta bəzən də çox dedik ki, budur səsi, sahibi və s. Beylaxır. Danışacağım bu barədə. Digər qonağımız da var, onu da dəvət edək. Səsi gözəldir, məlahətli səsin. Sahibini dəvət edək gözəl xanəndəmiz Mirələm Mirələmov gəlir. Mirələm, siz də xoş gəlmisiniz. Xoş gördük, Zahir bəy, hər vaxtınız xeyir olsun. Sizin keyfiniz necədir? Şükür, həm də olsun bu günümüzə yaxşılıqdır. Elə başlayaq Həmidə xanıma. Həmidə xanım, ümumiyyətlə, belə deyək, Azərbaycan aktorlarından ən çox sevdiyiniz səs timbri, gözəl olan aktorların adını çəkə bilərsinizmi? Birincisi öz müəllimim Həsən Əbluç. Allah rəhmət eləsin. Təsəvvür edin, biz kinematografiya institutunda oxuyurduq Moskvada. Bu insan ayda bir dəfə gəlirdi, 10 gün qalırdı kinematografiya institutuna gəlirdi. Bizə səhnə danışığından dərs deyirdi və bizim səhnə danışığından rus müəllimimiz Alla Dimitrivna həmişə deyirdi, Həsən, nə olar, Azərbaycanca bir qəzəl deyin, Azərbaycanca bir şeir deyin. O qadın, o Azərbaycan dilini bilməsə də hər dəfə Həsən müəllim şeir deyəndə qulaq asırdı, gözündən yaş gəlirdi. O qədər ona təsir edirdi, o səs tembri, o səsin valehici, valeh edici tembri. Hə, bəli, ona görə mən deyirəm, səsdən çox şey asılıdır. Mən uşaqlıqda bir roman oxumuşdum. Romanda əsərin qəhrəmanlarına bir-birinə aşıq olurlar səslə. Ancaq telefonda danışa-danışa bir-birlərinə aşıq olurlar. Aşıq olsa, həyatda görəndə? Yenə o qədər bağlılıq güclənir ki, ailə həyatı qururlar. Axırda elə olur, ha? Başqa kimlərin deyərdiniz aktyollarımızdan gözəl səsə malik?
Qorxuram birini adını deyim, o birisi incisin. O qədər gözəl səsli aktyorlarımız var ki, bütün teatr aktyor Şahmar Ələkbərov, Səməndər Zayev, Arif Həbibi bizim dublyaj rejissorumuz danışıb ki, Rasim Balayev. Rasim Balayev, bəli, bəli. O danışıb ki, Səməndər Zayev Kral Liri elə səsləndirmişdi ki, həmin rolu oynayan Yuli Yarvit çox maraqlanmışdı ki, o hansı aktyordur ki, mənim səsimi mənim oynadığım kimi səsləndirib. Yəni, səsdən çox şey asılıdır. Mən Həzrəti Yusifdə Züleyxa obrazını səsləndirərkən heç vaxt yadından çıxmaz, rejissorumuz gənc idi, Emin. Və mən ona dedim ki, bu qadın, bu Züleyxanı oynayan aktrisanın səsi məni dublyaj səsləndirmə zamanı mənə mani olur. Olar ki, mən səsi yığışdırın onun səsini. Mən ekrana baxa-baxa o rola girim. Özə yadıza gəlir də serialın sonları idi. Züleyxa bütün bütləri məhv eləyir, Allahı qəbul eləyir və onun monologu gedir. O monologu mən bir nəfəsə dedim, o aktrisanın üzünə baxa-baxa, ağlaya-ağlaya ekranda. Və sonra hesab elədim ki, alınıb ürəyimcə. Ürəyimcə alınıb və birdən gördüm, rejissor gəldi. Mənə deyir, Həmidə xanım, qurban olum, yalvarıram. Texniki nasazlıq baş verdi. Xahiş edirik, o monologu təzədən deyin. Vay, vay, vay. Mən tər içində, göz yaşları içində dedim, mənə yarım saat fasilə verin. Yarım saatdan sonra mən təzədən o monologu dedim və qəbul olundu. Yəni, səs... O aktrisanın səsi ilə mənim təsəvvürümdə, mənim gördüyüm Züleyxanın səsi uyğun deyil. Aktrisa çox gözəl oynamışdı. Amma mən özümünkü eləməsəydim, mən onu özünküləşdirməsəydim, mənə elə gəlir ki, obraz, Azərbaycanca obraz alınmayacaqdı. Yəni, səsin ən böyük gücü ondadır ki, insan səsi ilə əgər öz fikirlərini düzgün tələfiz eləyirsə, düzgün ifadə eləyirsə, əgər fikirlərini qəlizləşdirmirsə, sadə, lakonik dildə izah eləyirsə, səs öz rolunu oynayır. Çəkildiyiniz bütün filmlərdə səslənmə sizə aiddir, yoxsa kimsə səsləndirir? İki dəfə yox. Hansılarda olub? Deməli, mən Moskvada oxuyub qutarmışdım institutu və... Çox rejissorlarımız elə bilirdilər ki, mən rusca o vaxt danışdığımdan, senarilər də rusca yazılırdı Sovetlər Birliyində. Ki, mən rusca təmiz danışdığıma görə elə bilirdilər ki, mən rus dilliyəm və məni dublyaja çağırmırdılar. Səsləndirməyə daha doğrusu çağırmırdılar. Və bunlardan biri Tofiq Tağzadə oldu, bizim böyük rejissorumuz. Babamızın babasının babası filmində Zeynəbi, mən yox, mənim kurs yoldaşım Fərqanə Quliyeva səsləndirdi. Və Nizami filmində Afaq rolunu mən yox, Əminə Yusif qızı yazdı. Əlbəttə, o çox məşhur səsdir, çox gözəl səsdir. Amma məni tanıyanlar artıq Nizami filmində Afaqa baxanda hiss eləyirlər ki, bu mən deyiləm. Bugün belə bir iş edəcəyik. Məşhur insanları efirə qoşacaq. Dörd nəfəri dördən soruşacaq ki, bu səsin sahibi kimdir? Görə biləcəksiniz, tanıyacaqsınız. Həkimimizdən soruşam, səsi yoxdur, oxumaq istəyir, istəyir ki, səsi olsun. Gəlir sizin üstünüzə, həkim, necə etmək olar ki, mənim səsim işləsin? Elə bir şey olub siz, müraciət edən olub? Elə bir şey olub, amma biz ünvana yönləndirmişik. Yəni, əslində anda Samir müəllimin üzərinə getmək lazımdır. Samir qardaş, niyə həkim deyir ki, onun səsini açsın? O müəllimdir, yəni eyni zamanda müəllimdir. Bu həkimlik deyil, ha? Baxın, yenə bir səs həkiminin ifadəsini deyəcəm, məşhur bir ifadədir. Deyir ki, istənilən insan oxuya bilər, amma hər insanda öz publikasını tapacaq. Mən oxusam, 10 nəfər qulaq asmayacaq, hamı qaçacaq. Amma Samir müəllim bir eləm oxusa, bütün ölkə qulaq asacaq. Yəni, burada budur məsələ. Amma səsi təlim keçmək olar səsə, səsi gözəlləşdirmək olar. Səsi açmaq olar, aça bilərsiniz. Səsi açmaq olar, səsi dəyişmək olar, səsin tonunu, tembirini dəyişmək olar. Yəni, bu hal-hazırda dünyada çox geniş istifadə olunan bir müalicə üsulu da hətta. İnsanlar var ki, səsindən məmnun deyirlər, səsini dəyişmək istəyirlər. Tutaq ki, qalınlaşdırmaq və ya incətmək istəyirlər. Doğrudan, belə bir şey var. Bəli. Məsələn, biz ən çox harada görə bilirik onu. Yeni yetmə dövründə oğlan uşaqlarının bəzilərinin falset səsi olur, bilirsiniz. Qalır o səs bəzi insanlarda. Bəzən hətta 30-35. Bu cürə danışmağa başlayırlar. Ay, sağ ol, düz deyirsiniz. Bu səsi çox rahat sürətdə dəyişmək olur. Onlarda niyə bədən qalıcı olur, qalır da həkim o? Onun bir çox fərqli səbəbləri var. Yəni, bir həm psixoloji səbəbləri var,
Həm bəzən bədəndə olan hormonal disbalansdan ola bilər. Bir tanışımız var, çox özür istəyirəm. Adı da bura demək istəməzdim. Çox belə tanımış insandır. Danışanda siz deyən, o səsini dəyişmək olar mı? Dəyişmək olar. Bizim hətta öz praktikamızda 60-dan çox belə deyək. 50-55 yaşı var onun. Ən yaşlı olan 38 yaşı olmuşdu. 55-də dəyişmək olmaz həki? Məncə dəyişmək olar. Olar. Onda müraciət edər, mən mi verəcəm nömrənizi? Dəyişə bilərik, problem yox. Xəttə gözəl bir xanım var, səsindən biləcəyik. Yəqin Həmidə xanım birbaşa deyəcək falan kəsdə. Axşamınız xeyr olsun. Alo. Bəli. Axşamınız xeyr olsun. Axşamınız xeyr, Zaur. Axşamınız xeyr. Kimdir? Görüntünü verməyək uşaqlar. Kimdir sizcə? Demin adınızı, ya siz demin adınızı görə tapan səsdən biləcəksiniz bu gözəl xanım kimdir. Evdə siz hal-hazırda? Evdəyəm, Zaur, evdəyəm, verişinizə baxıram. Can. Ofer xanım, belə bir işi etdim, dedim ki, qoşacağım, tanımış bir xanımdır, amma səsindən görə tanıyacaqsınız mı? Görürsünüz, səs əsasdır. Ofer xanım, keyf əhvalınız yaxşıdır, səhv etmirəmsə. Çox sağ olun. Çox sağ olun. Allah sizə ömür versin. Bax, siz səsinizlə sevilən diktorlarımızdansınız və xalqın qəlbində bir taxt qurmuşsunuz. Zaur, mən də səslərə vurğun olub radyoya getmişəm. Hələ balacaydım, 4-cü, 5-ci sinifdə oxuyurdum. Mən radyo pərəstişkarı idim. Xəbərlərə qulaq asırdım daima, kim oxuyur, Aydın Qaradağlı, Ramiz Mustafayev, sonra Sultan Nəcəfovun qəzəlləri, bugün təsadüfən elə onların səslərini xatırlamışam, bu günləri səninlə müsahibə verməyim də yerinə düşdü. İnanırsan, Sultan Nəcəfovu xatırlamışam, Allah rəhmət eləsin. Fatma Cabarovanı xatırlamışam, mən onların səslərinin vurğunuydum. Ağzımı açırdım, sonra qulaq asırdım radyoya. Bir həvəslə qulaq asırdım ki, belə vurulurdum da səslərinə. Sonra mən qəti qərara gəldim. 10-cu sinifə çatanda mən deyim ki, yox, mən radyoda işləməliyəm mütləq. Radiosuz mənim həyatım heç nədir. Və radyoda işləyə-işləyə də instituta daxil oldum. 10-cu sinifdən getmişdim mən radyoya. Onda səfir Teymur Əliyev idi. Mənə dedi ki, qızım, səni götürürük səsirə görə, amma insta qəbul olmasan, sənin burada işləməyə ixtiyarın yoxdur. Bizə diplomlu diktor lazımdır. Hara gedəcəksən, mən dedim, xarici dilləri istəyirəm, çünki ingilis dilini gözəl bilirdim. Dedi, yox, sən orada one, two eləyəcəksən, amma burada da gəlib tək tər deyəcəksən. Olmaz. Təmiz danışıq dili lazımdır bizə. O, insta getmədim, yaxşı onda universitetə gedərəm, filologiya fakültəsinə. Elə də oldu. 10-cu sinifdə mən çantayla gəlirdim işə. Böyük bir Mozartı elan verəndə çantam qarışıq girirdim studiyaya, dərslərimi orada eləyirdim, hazırlaşırdım. Gecə saat 12-də atam gəlirdi, dalınca mənə farırdı evə. Bax, belə mən vurğunum. Ofeli xanım, çox özür istəyirəm. Uzun illər radyoda çalışdım və sonra məni məcburən keçirdilər televiziya və oldum televiziya tamaşaçılarının biraz pis çıxmasının sevimlisi. Çünki mən xalqımızı çox sevirəm. Mən onlarla danışanda o dəmir kameranı görmürəm, mən onları görürdüm. Onlarla ünsiyyətdə olurdum. Bilirsən, radyo diktoru gərək elə danışsın ki, o qarşısındakını özünə cəlb eləməyi bacarsın. Ofeli xanım, hansı peşənin sahiblərinin səsləri gözəl olmalıdır sizcə? Mütləq radio diktorlarının səsi gözəl olmalıdır. Elə televiziya diktorlarının... Televiziyada, məsələn, görüntü allada bilər də, səslə görüntü... Televiziya diktorlarının qışqırmağa, qışqıra-qışqıra danışmağa ixtiyarları yoxdur. Onlar söhbət eləməlidir kamera qabağında. Başqa kimlərin gözəl səsi olmalıdır? Müğənnilərin gözəl səsi olmalıdır. Sonra... Müğənnilərdə də gözəl səs olmalıdır. Çünki ürəkdə sevgi olmalıdır. Qirayətçilərin gözəl səsi olmalıdır. Həmidə xanım da söylüyür bu cürə. Zavr, mən onların hamısını alqışlayıram. Həmidəyə xüsusi məhəbbətim var. Çox istəyirəm onu. Qonağı Samiri çox istəyirəm. O bir qonağızı salamlayıram. Mirələmi. Hə, çox elə bildim ki, onların arasındayım. Çox sağ olun, Allah sizə ömür versin. Öpürəm, çox sağ olun. Və bir şey də deyim ki, elə qoy xəttən almayın Ofeliya xanımı, ilk dəfə mənim radio efirmə gəlməyimə bu xanım səbəbkar olub. Çox
Çox sağ olun Ofel xanımına görə. İndi bir səsi mən səsin sahibi ilə sizi tanış edəcəyəm. Bunu hamı xatırlayır, hamı bilir. 41-45-ci ildə müharibədə. Levitan. Hətta Hitler onun başına pul qoyub. Deyib ki, onu başını kəsib və yaxud da diridir, gətirib mənə versəniz. Bu qədər neçə min, indi görüntüdə, sujetdə onu görəcəyik. Nəyə görə sizcə Həmidə xanım onu o cürə qiymətli səs hesab edirdi Hitler? Özünüz deyirsiniz ki, əsas səsdir. O səs bütün sovet xalqını, o vaxt biz Sovetlər Birliyinin tərkibində idik, onu səfərbər elədi. Yəni, o səs bütün xalqı birliyə çağırdı. Həm də qalib olanda, məsələn, haransa da, onda elan verəndə Hitler əsəbləşirmiş. Hətta deyib ki, onu tutun, gətirin, belə deyək. Gəlin sujetə baxaq, mən heç nə danışmayayım. Sujet hazırsa sujeti təqdim edək, rejissorumuzdan xahiş edərdik. Внимание! Говорит Москва. Заявление советского правительства. Yuri Levitanın səsini bir dövrün səsi adlandırırlar. O səsi daha nələrlə müqayisə eləmirlər ki, məxmər örtülü metal, nabat səs və s. Böyük Vətən müharibəsi Sovet İttifaqının həyatında ən qorxulu illər və qəhrəmanlıq səhifəsi kimi yaşanıb və o illərin ən mühüm hadisələri Yuri Levitanın səsi ilə mühürlənib. Без объявления войны германские войска напали на нашу страну. Müharibə illərində bu şəxs xüsusilə mühafizə olunub. Axı Adolf Hitler Levitanı öz şəxsi düşməni elan edib. Məhz buna görə də Alman qırıcı təyyarələri üçün Moskva radiostansiyası ilk hədəf olub. Ancaq bir dəfə bomba bu binaya düşüb və yayım 10 dəqiqəlik dayanıb. Bu halda Alman radiosu Levitanın öldüyü xəbərini verməyə tələsib. 10 dəqiqə keçəndən sonra isə yenidən tanış səs radioda eşidilib. Almanya hökuməti Levitanı Almanyaya sağ gətirənə 200 min-250 min arası mark pul söz verib. SS adlı xüsusi bölmə diktorun oğurlanma planını işləyib hazırlayıb. Almanya hökuməti istəyirdi ki, Sovet İttifaqının böyük diktoru Almanyanın qələbəsini elan eləsin. Yurini qorum üçün şəhərdə onun xarici görünüşü ilə bağlı yalançı xəbərlər yayırdılar. Onun simasını heç kəs tanımayıb. Məhz ona görə də 1945-ci ilin mayında qələbəni elan eləmək üçün studiyaya yollanan diktor ora gedib çıxmaqda əməlli başlı əziyyət çəkib, mayinələrlə rastlaşıb. Müharibə illəri boyunca onun yerini bir neçə dəfə şəhərdən şəhərə dəyişiblər. O, 30 ildən çox İttifaq radiosunun əsas diktoru olub. Lakin ikinci Dünya müharibəsi baş verməsəydi və o Hitlerin bir nömrəli düşməninə çevrilməsəydi, bəlkə də tarixdə adi bir diktor olaraq qalacaqdı. Великая Отечественная война, которую вел советский народ против немецко-фашистских захватчиков, победоносно завершилась. Bu cürə gözəl səslər bizdə də var. Allah o dünyasını versin. Rafiq Hüseynov, elə Roza xanım Tağıyeva, İlham Əskərov, sonra var Mikail Mirzə, Əli Zeynalov. Necə? Əli Zeynalov. Aha. Telefon xəttində bir yenə də xanımla söhbət edəcəyəm, amma adını deməyəcəyəm, görə tapacaqsınızmı? Axşamınız xeyr olsun. Əsas səsdir, görək səsindən. O adamı tapmalısınız. Bilməlisiniz ki, kimlə söhbət edirik. Axşamınız xeyir olsun. Alo. Salam. Kef əhvalınız necədir? Çox sağ olun. Yaxşı olarsınız. Nə inirsiniz? Nə var, nə yox? Şükür Allah. Amma heç nə eləmirik. Bu dəqiqə də məlum səbəblərə görə evdə oturmuşuq, heç elə çıxa bilmirik. Səs çox doğmadı mənə. Darıxırıq. Həmdə xanım. Tanımadınız kimdir səsindən? Çox tanış gəlir, hə? Çölə çıxa bilmirsiniz? Yox, yox, yox. İcazə yoxdur, icazə verilmir. Aha, aha, kimdir Həmidə xanım? Kimdir? Biraz danışın Həmidə xanım, biraz danışın. Söhbət edin, necəsiniz? Teatrda işlər gedir. Çox xoşdur sizi. Görmək. Amma
Yalnız olmak daha çok hoş olardı. Hiç üç yere çıkabilmirik. Evde oturmuşuk. En çok sevdiğiniz belə deyək ki, aktör kimdir? Səsi gözəl olan. Bizdə səsi gözəl olan aktör çoxdur. Məsələn. Məsələn, əgər biz bu çəkildi bir dəqiqə çəkil bir dəqiqə bilmədilər. Çəkilmiş filmdən xırda bir epizodu canlandırır. Siz Allah onu da biləcək. Xırda bir yadınızda qalan epizodu. Mən? Aha, siz, siz özünüz. Yaxşı, deyərəm. Mən, bir, mən sevdiyim film özü də, bilirsiniz də. Sakit olun, sakit olun. Onda deyəcəm. Get ananın yanına. Anan səni gözləyir. Anan uşağı. Necibə? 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 Can, can. Səsini gözəl dəyişmişsən. Heç tanımadım səsini. Can. Təhminən Zaurda. Təhminən Zaurda, təhminən. Təhminəni. Necə il dublajda işləyir? Kefiniz, əhvalınız necədir? Nə var, nə yox? Nə deyim, var, o bəzərdir. Nina var, Nina yox. Nə var ki? İnşallah hər şey yaxşı olacaq. Nəcmə xanım, bu filmə dəvət olanda, yəni bu necə oldu, necə bir təəssürat bağışladı sizə? Filmə dəvət olanda... Çünki türk aktrisası və... Aktrisa kimi çaşdı. Aha, çaşdınız. Məndən daha təcrübəlilər var idi. Mənim fikrimcə daha bəlkə də uyğun olanlar var idi. Amma rejissor məsməni axtarıb tapmışdı ki, yox, bunu yalnız sən səsləndirəcəksən. Əlbəttə ki, böyük məsuliyyət hissi var idi. Həm xoş idi, həm də biraz qorxulu idi. Görəsən necə alınacaq? Bəyənəcəklər, bəyənməyəcəklər, öhdəsindən gələcəyəm ya yox. Amma o vaxt biz özümüz, yəni bizim nəsil o əsərləri dönə-dönə oxuyurdu, sevə-sevə oxuyurdu. Ona görə mən də əlbəttə oxumuşdum və çox böyük həvəslə o işə başladım. Böyük minnətdarlıq hissi ilə, Allah rəhmət eləsin ocağımı, o mənə belə bir işi həvalə elədi. Yəni, çox böyük həvəslə. Və işləyəndə də ümumiyyətlə, aktorun özünə baxırsan və çalışırsan, səsi ona uyğunlaşdırasan. Yəni, onun görüntüsünə, onun xarici görünüşünə, onun davranışına, onun o verdiyi hissi, həyəcanı duyub verəsən. Var belə, onda nə isə alınır. Və yəni, gözəl alınır sizdə. Yəni, deyirəm ki, bu səsləndirəndə olursan, aktorun elə bil ki, daha doğrusu rolun ikinci ifaçısına çevrilirsən. Aktorun yarı parası olursan, yarı, yarısı elə bil ki. Yarı, yarı, bəli, bəli, bəli. Çünki onun o, necə deyil, onun o dərisindən girməsən, onun o hislərini, həyəcanını verməsən, heç nə alınmayacaq. Bir də Nəcmə xan, başqa hansı filmlərdə səsləndirmişsiniz belə bizim bildiyimiz? Daha mən sizə deyim elə Ocaqın filmlərində, Ölsən Bağışla filmində orada Güləroğlu var. Aa, o da sizədir məxsus. Ən xoşladığım film və orada. Bəli, ümumiyyətlə Ocaqınla mənim bir sıra filmlərim var. O dondurma alır, gedir, gəlir, verir, xanım yeyir dondurma. Bəli, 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 bəli. Ən gözəl sevdiyim filmlərdən. Bəli, bəli. Allah sizə ömür versin. Çox sağ olun. Minnətdaram Nəcibə xanım. Və indi hal-hazırda Mirələm. Keç qardaş, dostların səni gözləyir, dostlarımız bizi gözləyir. Xoş gəlmişsiniz sizlərdə. Kimlər müşahidə edəcək sizi? Müşahidə edəcək məni Kamançada Respublikamızın əməkdar artisti Rav İslamov, Tarda Məsim İslamov və Tacəddin Tahirov Nağarada. Buyurun, siz keçin, hazırlaşın. Mən bir elanı diqqət nəzərinizə çatdıracağım. Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti Azərbaycan Sərhəd Mühafizəsinin yaradılmasının 101-ci il dönümü münasibəti ilə yaradıcılıq müsabiqəsi elan edir. Müsabiqənin keçirilməsi, gənc nəslin vətənpərvərlik ruhunda yetişməsi, sərhədçi peşəsinə marağın artmasından məqsəd daşıyır. Müsabiqə sərhədlərimizin keşiyində mövzusunu özündə əks etdirən mahnı, şeir, hekayə, qəzet, məqaləsi, inşa yazısı, dekorativ sənət nümunəsi və rəngarlıq
nominasiyaları üzrə keçirilir. Təqdim ediləcək əsərlər və əl işləri 2020-ci il 30 iyun tarixinə dəkdir. Dövlət Sərhəd Xidmətinin şəxsi heyət üzrə baş idarəsinə təhvil verilməlidir. Və onu da bəyan edim ki, müsabiqə qaliblərinə pul mükafatı təsis olunacaqdır. Məlumat üçün əlaqə nömrələri söylüyürəm. 012-498-01-29, 012-498-01-55. Mirəlim qardaşımızdan gözəl bir ifa, daha sonra kimləri efirə qoşacaq, maraqlı faktlar və maraqlı söhbətimiz olacaq. 5-də 5-ə baxın. Hatiren ya, şiirin.
istemrem canın azizdir mənə canan. Can verməsəm ol canın aziz. Say, ay, gedir əldən. Şəhdi ləbibin bu səsi. Şəhdi ləbibin bu səsi dərmandı sənim üçün. Getsən ölərəm, getmə ki dərman gedirəm. Gelmedin sen ey yar, alışıp hesretten, hicrandan yanaran, alışıp hesretten, hicrandan yanaran, kuş olup
geçen günlerim için yanaram yanaram yanaram. Kuş olup yollarına, kuş olup yollarına, yollarına ben donaram. Geçen günlerim için, geçen günlerim için yanaram yanaram yanaram. Ah yanaram yanaram yanaram. Dönmüşsen gözlerim yar kayıtken güzelim bu gelen sen misin? Dilimde bir hazin nağmeye haraya dönmüşsen gözlerim yar kayıtken güzelim bu gelen sen misin? Alışıp hasretten hicrandan yanaram. Alışıp hasretten hicrandan yanaram. Kuş olup yollarına, kuş olup yollarına, geçen günlerim için, geçen günlerim için yanaram, yanaram, yanaram. Kuş olup yollarına, kuş olup yollarına, yollarına ben donaram. Geçen günlerim için, geçen günlerim için yanaram, yanaram, yanaram. Yanaram, yanaram, yanaram. Samir, var ol. Amma mən səndən vokal bir ifa istəyərdim. Bir şükür, yəni bir o gür səsinizlə bir oxuyun, bir xahiş edərdik. Bəlkə də tarzı mı? Tarzı nədir? Biraz xırda mümkündürsə. Şükürüyə. Aha, xırda. O bir mikrofon. Bir gül sən dərmişəm gənclik bağından. Bir gülü çiçəyi dərmərəm sənsiz. Kəm aldım ömrümün oğlan çağından. Bir bağa bahçaya girmərəm sənsiz. Şükrüyə taleyim, şükür Xudaya. Gördüyüm doğrumu yoxsa bir röya? Dolu bürəymə bu dadlı hülya. Yaşaya bilmərəm bir kərə. Sənsiz. Bax, buna səs deyirəm, var ol. Və bir şey də deyim, tamaşaçılarımız bilmirəm, bilir, yoxsa bilmir. Samir ilk dəfə xanəndəliyi marağı var idi xanəndəliyə. Hətta gözəl sənətkarlarımızdan dərs aldı, sonradan sahəsini dəyişdi. İndi bir nəfəri də qoşuruq. Skype-lə görüntüdür. Və onun səsi isə, görək haralardan gələcək. Axşamınız xeyr olsun. Pərviz, axşamın xeyr olsun. Axşamınız xeyr. Keyfin əhvalın necədir? Salam, salam.
Yaxşıyam, sağ ol. Sən necəsən? Sağ ol. Pərviz, bu dəqiqə hal-hazırda canlı yayımda bütün Xəzər televiziyasında 5-də 5 tamaşaçıları səni görür. Haradasan hal-hazırda? Səsin hardan gəlir? Bir səsini çıxar, qardaş. Dominikan Respublikasındayam, Dominik. Gəlib çıxa bilmədin İstanbula, İstanbuldan da Bakıya gələcəkdin. Yox, hələ ki burada yollar bağlıdır, Türk hava yolu bağlıdır, hava limanı bağlıdır. Dominikanı da bütün yolları bağlayıblar. Koronavirüsü dələmələr. Vətən üçün, insanlar üçün çox darıxmışsan, bilirəm. Neçə aydır vətəndən uzaqdasan? 3 ay, 3 ay yarım da artıq. 3 ay yarım. Yoxsa yarışmadaydım, bir Survivor'da, meşədə. Neçə kilo arıqladın Pərviz? Arıqlamışsan biraz? Haradasa 13 kilo yarım. 13 kilo yarım. İnşallah. Bu ayrılıq mahnısını nə vaxt oxuyacaqdın? Gözlədik biz sizən ayrılıq mahnısını burada. Pərviz, oxuyamadım. Yarımçıq qaldı yarış. Ümidlərin, istək arzuların yarımçıq qaldı. İstəyirdin qalib olasan. Böyük arzun istəyin idi. Bizim də arzumuz, istəyimiz oydu ki, Kobra Pərviz, idmançı Pərviz həmin yarışda qalib olsun. Bəli, bəli. Ümumiyyətlə, mənim məqsədim finala getmək idi. Yəni, final 4 nəfərdən ibarət olurdu. Bodrumda olacaqdı. Ondan sonra da çempionluq. Amma 8 ay qalırdı, 2 ay. Əslində, mənim məqlub olmağım kimsə tərəfindən gözlənilmirdi. İstər Türkiyə tərəfdən, istər bizim şeylər, istər orada yarışdığım takım arkadaşlarımız, yəni bizim dostlarımız. Heç kim fikirləşmirdi ki, mən o bizə üzərəm. Amma demək ki, belə lazım idi. Nəsə olmadı. Alınmadı. Sənin belə tavakar olduğunu bilməm, bilirdim indi belə deyək də. Harada, təbii ki, o an, o vaxt siz belə deyək ki, yarışlarda öz gücünüzü göstərərdiniz. Amma bu yarışda da baxdım ki, maşallah, Pərviz yerində dayanmaq bilmir. Yox, olurdu. Bəzən adrenalin çox olur. Döyüşürsən, azlıq var. Azlıq, əsəb var, gərginlik var. Açsan və onda da əsəblər, əsəbi gərginlik. Düzdür, məndən çəkilirdilər. Mən idmançı olurdu. İdmançı olurdu. Amma olurdu ki, orada adrenalin qalır. Mənə döyüşçüyəm, hamısı baxırlar döyüşümə. O zətən bu söhbətlə gedirdi. Amma orada biri görürsən ki, başarılar çıxanırsan. Mənə deyilim, yaxşı da məndən yoxdur. İnşallah gələcəksən Bakıya, ən çox kimi üçün darıxmışsan, düzünü deyə. Valla, əlbəttə ki, uşaqlar üçün. Evlatlarımız üçün. İnşallah, gələcəksən İstanbula, İstanbulda... İnşallah, mələ, Azərbaycan üçün darıxmışam. Bəs nə vaxt gəlirsən İstanbula, İstanbuldan da Bakıya? İndi bizim hələ getməyimiz dəyək məlum deyil, amma ola bilsin ki, bizə təyyərə ayrılsın. Yəni, biz İstanbula gedək, amma İstanbulda 2 həftə karantində qalmalıyıq. Sonra gələcəksiniz, Azərbaycanda 14 gündə burada qalacaqsınız. Pərviz, bir şey soruşun, bu tamaşaçıların üstündə maraqlı olur. Pərvizin səsini eşidə bilək, xayiş edərdim rejissorumuzdan. Pərviz, ümumiyyətlə, yarışı yarımçıq buraxan iştirakçılara orada pul mükafatı belə nəsə təqdim olunur, yoxsa yox? Belə deyim də, o əvvəl danışıqlar gedir, elə adam var ki, ona həftəlik verirlər, elə adam var ki, aylıq verirlər. Yəni, bilmək istəyirəm, cibi dolu gələcək. Sən qardaş yoxsa necə? Bax, onu bilmək istəyirik. Onu mən özüm də bilmirəm mələ. Aydındır, çox sağ olun. Pərviz nə əlaqət saxladıq. Yarışmada biz çalışdıq ki, çox sağ ol Pərviz. Pərviz birinci olsun və təbii bizim fəxrimizdir. Minnətdarlığımı bilirəm, çox sağ olun. Həkimdən bir şey soruşacağım. Həkim, gözəl səslər olub və gözəl sənətkarımız Akif İslamzadənin də gözəl səsi olub. Sonra batıb səsi. İndi bilmərəm, necə oldu, eşitdiyimə görə onu kimsə nəsə dərman verib, yoxsa necə olub. Hətta bir dəfə siz demişsiniz ki, Akif İslamzadə gəlsə mənim yanıma, yenə də əvvəlki kimi oxuyacaqdı. Elə olmuşdu, yoxsa yox? Bir az, aha. Müəllimin əməliyyat olunub səsləyəndə ümumiyyətlə. Yəni, və həmin əməliyyat dönəmi də düşüb, SSR-nin dağılan vaxtlarına Moskvada əməliyyat olunmuşdu. Əməliyyatdan sonra səsdə problem olmuşdu, hazırki vəzifə gəlib səsi. Mən düzün deysəm, bilmirəm nəyə görə əməliyyat olunduğunu təəssüf ki. Amma biz bir vaxtlar əlaqə saxladıq, hətta klinikamızda
bir işçi vardı, getdi, görüşdü. Çox maraqlıydı. Nəyə görə? Çünki hara gedib səsdən danışsaq, o sualı verir hamı ki, o zaman Akif İslamzadənin səsini niyə düzəltmişsiniz? Aha. Akif Məmmə təklif elədik, ən azından bir müayinə eləyək, səbəbi bilək. Oxu səsini qaytarmaq əlbəttə ki, mümkün deyil. Mümkün deyil. 30 ildən çox vaxt keçib, amma danışıq səsini xeyli düzəltmək olardı. Akif Məmmə dedi ki, mən artıq bu səsindən barışmışam. Artıq bu mənim səsim olub, bundan yaşayıram, həyatım budur. Heç müayinəyə belə gəlmədi, desəm, amma mənim özüm üçün də profesional olaraq maraqlıdır. Çünki niyə o səs var? Hətta yaşlı, mənlə bərabər işləyən yaşlı həkimlərdən də soruşmuşdum. Çox fərqli... Amma danışıq səsini düzəldərdiniz, deyilsə? Danışıq səsini düzəltmək olardı bəni. Amma bu da dedi ki, mən istəmirəm artıq. Dedi ki, artıq mənim xarizmatik səsimdir, özümə artıq xas. Oxumayacağım onsuz da, təəssüf ki, heç müayinəyə belə yaxın durmadı, açıq deyim. Danışıq səsini düzəlsəydi, oxumağa da ümid vardı. Çünki oxumaq, hər notlarda düzgün danışmağa oxumaq deyirlər. Bəli. Doğrudur. Hər notlarda düzgün danışmağa oxumaq deyirlər. Bu, oxumağın tərəfidir. Həminə xanım, bəzi filmlərdə baxırsan ki, obrazla səs uyğun gəlmir. Bu, nədən irəli gəlir ümumiyyətlə? Ümumiyyətlə, dublaj yarananda kinoda, 29-cu, 30-cu ilə ayda ki, ümumiyyətlə, səs əmələ gələndə kinoda çox aktorların talələri sındı. O, sizin dediyiniz ikinci mərhələ aiddir. Yəni, dublajdan sonra. Amma kinoda ki, səssiz kino idi, bir çox kino ulduzları vardı, parıldayırdılar. Ekranda. Hamı onlara pərəstiş edirdi. Məsələn, Emil Yannings, Greta Garbo. Amma kinoda səs yaranandan sonra məlum oldu ki, bir çox aktorların səsləri, görüntüləri səsləri ilə uyğun gəlmir. Uzlaşmır, ha. Məsələn, Emil Yanningsın çox nazik səsi var idi. Qadın səsi kimi cingiltili səsi var idi və onu qəbul eləmədilər. Məcbur oldu, kino onu atdı. Ümumiyyətlə, kinoda səsin yaranması bir çox aktorların, məşhur kino ulduzların talələrini sındırdı, çoxlarını bədbəxt elədi. Greta Garbo kimi məşhur kino ulduzu ingilis dilini bilmədiyinə görə o Avropadan gəlmişdi. O saatlarla ingilis dilini öyrənməyə başladı ki, özü öz səsini səsləndirsin. Dublaj sonraki mərhələdir. Yəni, dublaj yaranandan sonra artıq aktorun zahiri görünüşünə uyğun səslər tapılmağa başlandı. Aydındır, Mirəlim, bəzən elə xanəndələr gəlir ki, səsim zar bugün işləmir, soyuq su içmişəm, ay səsim batıb, bu kimi problemlər. Ümumiyyətlə, səsində səndə problem var ki, qoruya bilirsəm səsivi, yaxud da səsim işləməyəndə kimə müraciət edirsən, həkimə? Valla, təbii ki, problem olur, amma çox, ümumiyyətlə, oxumaq çox çətin peşədir, yəni çox çətin sahədir. Təbii ki, bu səslərdən gedir söhbət. Olur ki, soyuğa verirsən, olur ki, Ramil doktor özü də burada deyil. Getmişsin Ramil həkim yanına? Bəli, bəli. Nə eləyir, qarqara eləyir, yoxsa dərman verir, necə müalicə edir? Bəli ki, inqalasiyalardır, müəyyən qidalardır. Neçə gün gedirsən həkim yanına? Təbii ki, yemək olmaz, amma bizdə... Acılı yemək olmaz. Təbii ki, acılı yemək olmaz. Soyuq su içmək olmaz. İzin versə bir hadisə. Sonra? İzin versə bir hadisənin deyim birələrlə bağlı. Mən təxminən 18-19 ildir. Müğənnilərlə işləyirsiniz? Son Azərbaycanda 2007-dən işləyirəm bəli. Müğənnilərlə, xanəndələrlə. 3-4 hadisə olub ki, çox belə həddən artıq həyəcanlı dönəmimiz olub. Biri Mirələmlə olub. Deməli, gecə saat 1-in yarısı zəng eləyir. Telefonu açıram, normal səslə danışır, amma deyir ki, səsim batıb. Nəyəsə, səhər tezdəndən iş başlamamışdan müayinə elədik. Həqiqətən də səs telinin birində çox ciddi bir problem yaranmışdı, qanama olmuşdu. Və işin ən pis tərəfi nə idi? Təxminən bir həftədən sonra, 10-12 gün qalmışdı ki, Konya şəhərində konsertimiz var idi bizim. Ora dəvət eləmişdilər. Mistik festival. Artıq ora səsi işlədi. Həkim elə... Dinamik gündəlik demək olar ki, baxa-baxa gündəlik bir müalicə təyin edib. Hətta Konya'ya gedən zamanda orada tanıdıq bir səs həkimini zəng edib, tapışırdıq, nömrəsini verdik. Oradakı doktorlarına xaric elədik ki, birdən problem olarsa... Amma işlədi səsi, oxuya bildim. Aydındır, bugün də bir az sonra elə mürələmdən gözəl bir ifa ilə qayıdış edəcəyik. Dostlar, keçək reklamlara, reklamlardan sonra qayıdarıq studiyamıza. Mən dərdəm
küsar yoxdur. Thank you.
Gözəl ifalar Mirələ Mirələoğlu'nun ifasında. Təşəkkürümüzü bu yerdə sponsorlarımıza bildirək. Baş sponsorumuz Metak şirkətidir, dəyərli dostlar. Metak reklam deyil, sözünün düzünü söylüyor. Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olunmuşdur. Və Metak klasik boru birləşmələri, digər boru birləşmələrindən ən böyük üstünlükləri bunlardır. Metak logosu təbii ki 100% qeyd olunmaqla bərabər metak birləşmələri 100% latundan istehsal olunduğu halda digər boru birləşmələri də dəmirdən istehsal olunur. Bu da bax keçdikcə dəmirin paslanmasına gətirib çıxarır. Metak məhsullarında isə bu hissələr latundan olduğu üçün paslanması demək olar ki sıfıra bərabərdir. Təşəkkürümüzü sıradakı sponsorumuza Baku Medical Plaza Sonsuzluq Mərkəzinə bildirək. Evli cütlüklərin, valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma ailələrin bir çoxu müxtəlif tibbi səbəblərlə bu arzuya, bu istəyə çata bilmirlər. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Angelor spreyi və tabletlərinə keçid edək. Bütün virus infeksiyalar boğazdan keçərək orqanizmə daxil olur. Angelor spreyi gün ərzində bir neçə dəfə istifadə etmək yetərlidir. Apteklərdə buna oxşar adlarda digər vasitələr təklif olunsa da Dr. Müller Pharma logosu olan Angelor spreyi alın. Angelor spreyi antibakterial təsir göstərir, iltihabı ağrını bir dəfəlik yox edir. Münasib qiymətə olmasına və tez effektli təsir göstərməsi Angelor spreyini başqa spreylərdən təbii ki, özəlliyi və fərqliliyi ilə təbii ki, seçilməsi deməkdir. Angelor boğaz ağrısını kökündən kəsər. Evroluxdə bahar kampaniyası yenə davam edir. Siz seçirə çıxmadan yalnız evdə oturaraq internet saytımızdan evrolux.azərbaycan rəsmi Instagram səhifəsindən Evrolux LG, Samsung, Bergamo brendlərinin məşə texnikası və elektronika məhsullarını 40%-a qədər endirimli qiymətlərlə ala bilərsiniz. Siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Sponsorumuz Belarusiya istehsalı olan Vitex və Berita kosmetika vasitələridir. Əziz xanımlar, bu günlərdə salonlara getmirsiniz, düz edirsiniz. Çünki evdə qalaraq saçlarınızı qulluğuna saçlarınızı qulluq edə biləcəksiniz. Siz Vitex keratin şampullarını təqdim edirik. Hər saç növünə uyğun əla növ şampun və maskalar keratin seriyasında mövcuddur. Vitex keratin seriyalı şampunların tərkibində keratin sayəsində saçlarınızı hamarlaşdıraraq yumşaldır. Müalicəvi otlar sayəsində saçlarınız kökündən uzuna qədər bərpa olunur. Saçınızın uzanmasına səbəb təbii ki, keratin şampunlarıdır. Keratin saçlarınızı sağlam, həcimli edir. Əlavə olaraq, arqan yağı isə parlaqlıq yaradır. 50 milli olan Vitex şampunlarını çox sərfəli qiymətlərlə bütün satış nöqtələrindən əldə edə bilərsiniz. Best beef ət məhsulları, kalbasa çeşitləri, servalatlar, səsizlər, ocaq səsisi və bəyan edim ki, doktorskaya kalbasa, servalat, moskovskaya kalbasaları. Onu da söyləyim ki, Best beef ət məhsullarının satış mərkəzi 2002-ci ildən etibarən fəaliyyət göstərir. Bütün marketlərdə sevə-sevə alıcılar tərəfindən alınan bu cürə Best beef ət məhsullarının kalbasa çeşitləridir. Sağlığını düşünən evdə qalaraq, evdə qalırsınız və rahatlığınızı təbii ki, düşünürsünüz. Yüksək keyfiyyəti ilə, rahat mebelləri ilə seçilən Saloğlu Mebel sizi sağlamlığınızı və rahatlığınızı düşünərək onlayn satışa başlamışdır. İstədiyiniz mebel evdən çıxmadan saloğlu.com saytında seçirsiniz və biz sizə çatdırırıq. Saloğlu Mebel bölgələrdə eksklusiv dealer mağazası kimi fəaliyyət göstərən iş adamları arasında seçim etməkdədir. Saloğlu möhtəşəm kampaniyalı aprel ayı boyunca onlayn nəqd alışda 30% endirimdən yararlanmağa sizi dəvət edir. Təşəkkürlər sıradakı sponsorumuza Berlin Alman məhsullarına. Ən gözəl ümumiyyətlə balıq yağı, 3-6-9 balıq yağı və bundan əlavə olaraq gözəl, dadlı, keyfiyyətli ərzaqlar və daha nələr Berlin alma mağazalarında. Hörmətli tamaşaçılar, növbəti mağazamızla tanış etmək istəyirəm. Berlinin təbii ki, sahil metrosunun çıxışında yerləşir. Gəlmişəm yeniliklərlə sizi tanış etməyə. Artıq 2-yücü toz almağa ehtiyac yoxdur. Ağ və rəngli paltarlar üçün universal yücü toz var. Məşhur omega 3-6-9 balıq yağı. Qanda xolesterol səviyyəsini normal səviyyədə saxlayır, yaddaşı zehni gücləndirir. Sonuncu sponsorumuz isə final yağlarıdır. Final yağlarından ürəkli ol, ürəklə al. Tirajlı stimullaşdırıcı Latreya ilə 2020 ədəd uduşdan biri sənin ola bilər. Latreya'da onlarla televizor, soyuducu, notebook, mobil telefon, paltar yuyan və bir çox uduşlar oynanılacaq. 2 litrlik final qarğıdalı və günəbaxan yağlarının qapaqlarından çıxan 5 simvollu şifrəni yazıb 6625-ə SMS-lə göndərin.
və anında 3 dəqiqə danışıq dəqiqəsi, bundan əlavə hər həftə oynanılacaq uduş tirajında iştirak haqqı qazanın. Uduşlar göndərilmiş 5 rəqəmli şifrələr əsasında avtomatik olaraq təsadüfi seçim nəticəsində oynanılacaq. Və qaliblər ürəkli ol, ürəkli al nöqtə.a saytında hər həftə yayımlanacaq. Lotereya müddəti 16 mart, 16 may tarixlərini əhatə edir. Şifrəli qapaqları özünüzdə saxlayın. Ətraflı məlumatı 3W, ürəkli ol, ürəklə al nöqtə.a saytına daxil olaraq əldə edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza və dəyərli dostlarımız xəbərlərə bağlanırıq. Qısa məlumat alacağı hal-hazırda Nigar Mirzayevadır. Nigar xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir Zaur, axşamınız xeyir hörmətli tamaşaçılar. Zaurun da bildirdiyi kimi qısa xəbərləri sizə təqdim edirəm. Bugün ölkəmizdə koronavirus infeksiyasından müalicə olunaraq sağanların sayı 56, yeni yoluxma faktı isə 30 nəfərdir. 2 nəfər isə dünyasını dəyişib. COVID-19-dan sağalan xəstələrdən gələn həftədən plazma götürülməsinə başlanacaq. Bu metodun ölkəmizdə tətbiqi olduqca əhəmiyyətlidir. 190 manatlıq bir dəfəlik ödəmə üçün qeydiyyatdan keçənlərin əksəriyyətinə ödəmənin təyin olunub-olunmaması ilə bağlı bildiriş göndərilməyib. Dövlət Məşğulluq Xidməti məsələyə aydınlıq gətirib. Onlayn tədris heç də hər kəs üçün əlçatan deyil. Əməkdaşlarımız ucqar kəndlərdə yaşayan şagirdlərlə maraqlanıblar. 190 manat bir dəfəlik ödəniş alan vətəndaşlar, poçt şöbələri və banklar qarşısında növbə zamanı ara məsafəyə əməl etmirlər. Nə polisin xəbərdarlığına məhəl qoydular, nə də ki tövsiyələrə. Karantin rejimi ilə əlaqədar xeyli müddətdir ki, evdə qalan insanlar üçün psixoloji dəstək xətti yaradıldı. Daha çox hansı mövzuda müraciətlər olunur? Mərkəzin psixoloqlarını eşidəcəyik. Bu və digər xəbərlər haqda daha ətraflı birazdan saat 21-də Xəzər Xəbərin əsas buraxılışında izləyə bilərsiniz. Çox sağ olun, İqar xanım. Dəri təşəkkürümü bildirirəm. Birazdanın elə 5-də 5-dən sonra Xəzər Xəbər efirdə olacaq. Dəri təşəkkürümü bildirirəm. Çox sağ olun, çox hörmətli Həmidə xanım. Xoş oldu bizi və bu vaxt elə vaxtdır ki, hamı evdədir və biz də istədik ki, siz gələsiniz. Evdən çıxa bilirsiniz, bir seriala gedirsiniz çəkilişlərə. Ata ocağına, ata sonra ocağına. Da evimə. Bugün axşam var da. Bəli, bugün də var. Bugün də var. Biz sizinləyik. Biz kütləvi informasiya vasitələriyik. Biz Xəzər kollektivi olaraq xalqımıza xidmət edirik. Biz işləyirik ki, onlar evdə qalsın və eylənsin. Və sonda bir ifa istəyəcəyəm Mirələm. Samir, sizdən qardaş, sənin də gözəl muğam oxumağın var. Çünki ilk dəfə muğamla başlamışsan. Doktor, sizə də təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdaram. Və proqramımızı yavaş-yavaş yekunlaşdırırıq. Yəni, keçin bura, elə burada dayanın. Sabaha qədər deyək, dəyərli dostlarımız. Sabah bizdə nələr olacaq? Sabah Zamiq Hüseynov və Rəhim Rəhimli burada olacaq. Gözəl bir şoya samata... İnşallah bu məkanda, belə bu studiyada tamaşa edəcəksiniz. Görüşmək ümidi ilə sabaha qədər. Delonda salamat qalın. Şuşanın dağları, xeyli dumanlar, kırmızı qovdal, yaşıl tumanlar. Şuşanın dağları, xeyli dumanlar, kırmızı qovdal, yaşıl tumanlar. Dərdin ölməyə, çoxdur cümanlar. Dərdin ölməyə, çoxdur cümanlar. Ay qız buna
insanın her yanda gel şarabaya tarkana indir şabına kay. Şuşanın her yanda gel şarabaya tarkana indir şabına kay. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun. Bizi oradan izləyin.